Sabahınız xeyir. Hər birinizi İqtisadi Elmi Araşdırmalarda Mənbələrin Əlçatanlığı adlı workshopda xoş gördük. Bu workshop artıq bir neçə gündə davam edən tədqiqatçıların 5-ci Beynəlxalq Elmi Konferansı çərçivəsində həyata keçirilir. Və bu konferans Azərbaycan Dövlət İqtisadi Universiteti, Beynəlxalq Magistratura və Doktorantura Mərkəzi, eyni zamanda Regional İnkişaf İctimai Birliyi və Heydərəliyev Mərkəzi tərəfindən təşkil olmuşdur. Və konferans Ulu Öndər Heydərəliyevin 100 illik yubileyi çərçivəsində həyata keçirilir. Konferansda bir sıra workshoplar var və bunlardan biri də İqtisadi Elmi Araşdırmalarda Mənbələrin Əlçatanlığıdır. Çox maraqlı bir ad seçilib konferans üçün. Bir əsrin iqtisadi nəticələri və qeyd edək ki, artıq bir neçə gün öncə, iyun ayının 19-unda Azərbaycan Dövlət İqtisadi Universitetinin 93-cü ilini qeyd etdik biz və artıq 93 ildir ki, Azərbaycan Dövlət İqtisadi Universiteti Azərbaycanda həyata keçirilən iqtisadi araşdırmaların, iqtisadi tədqiqatların mərkəzi olaraq bir sıra yeniliklər həyata keçirir və bir sıra elmi araşdırmalar ortaya qoyub və bu elmi araşdırmalarla Azərbaycan iqtisadiyyatının inkişafına çox böyük töhfələr və xidmətlər göstərib və Bugün bizim araşdıracağımız əsas məsələ bu iqtisadi araşdırmalarda, bu həyata keçirilən elmi tədqiqatlarda mənbələrin əlçatanlığıdır. İlk öncə mən spikerlərimi sizə təqdim etmək istəyirəm, daha sonra isə mövzunun müzakirələrinə keçid edərik. Bizim bugünkü qonaqlarımız Türkiyənin ən mötəbər universitetlərindən və nüfuzlu universitetlərindən olan Ankara Universitetinin kitabxana mütəxəssisi, xüsusilə də məlumat bazaları, verilənlər bazaları və elektron qaynaqlar üzrə mütəxəssis Nurgül Kılıç olacaq ilk spikerimiz. Digər spikerimiz Azərbaycanın nüfuzlu universitetlərindən biri sayılan ADO Universitetinin mütəxəssisi, daha doğrusu kitabxana rəhbəri, direktoru, tarix texnika üzrə fəlsəfə doktoru, eyni zamanda Azərbaycan kitabxanaçılığının beynəlxalq səviyyədə təqdim olunmasında və beynəlxalq təşkilatlarda təmsilində xüsusi xidmətləri olan Elçin Məmmədovdur. Digər bir qonağımız spikerimiz isə İqtisad Universitetinin Kitabxana İnformasiya Mərkəzinin 3 sayılı tədris binasının kitabxana müdiri və kitabxana sayəsində qabaqcıl mütəxəssislərdən sayılan Nərminə Abdullayevadır. Bugün yenə də ilk növbədə qeyd edim ki, bu iqtisadi elmi araşdırmalarda mənbələrin belə deyək, əldə olunmasında və mənbələrin ümumiyyətlə istifadəçilərə, akademik heyətə təqdim olunmasında universitet kitabxanalarının rolunu xüsusi qeyd etmək lazımdır. Bugün biz sırf akademik kitabxanalardan və xüsusilə də universitet kitabxanalarından bu bazaları əlçatanlığındakı xidmətlərinə danışacağıq. Çünki bir sıra kitabxanalar var. Həm kütləvi, həm elmi, həm universal, həm akademik kitabxanalar mövcuddur və bugün isə biz universitet kitabxanaları olaraq bu elmi tədqiqatların həm tədrisdə, həm elmi tədqiqatlarda informasiya təminatını həyata keçirmək üçün, informasiya təminatını ödəmək üçün istifadə etdiyimiz mənbələr, daha çox hansı qaynaqlardan, hansı resurslardan istifadə edirik və bu tələbatı ödəmək üçün hansı yollardan, üsul və vasitələrdən istifadə edirik, bu barədə sizə məlumat verəcəyik. Təbii ki, burada həm Azərbaycan təcrübəsi, həm Türkiyə təcrübəsinə bəzi məsələlərə toxunacaq və qeyd edim ki, son dövrlərdə xüsusilə də İqtisad Universitetini əgər nümunə götürsək, təbii ki, örnəklər həmişə yaxşı şeylərdən götürülür və İqtisad Universiteti son dövrlərdə universitet olaraq beynəlxalq elmi reytinglərdə ön sıralarda gedir və təbii ki, biz bu reytinglərdə daha önlərdə olmaq üçün və universitet alimlərinin, akademik heyətin, dünya elmi arenasında daha da inkişaf etməsi və bu elmə beynəlxalq aləmdə
dünya elminə töhfə vermək üçün bir sıra əsərlərlə ona yəni nüfuz etmək məqsədi ilə bu bir sıra yəni layihələr həyata keçirilir ki, bunlarda həm yerli mənbələrin, həm də beynəlxalq qaynaqların rolu əvəzsizdir. Və bu günləri beynəlxalq qaynaqlara, beynəlxalq resurslara və verilənlər bazalarına əl çatmalılıq məsələsi bir sıra kitabxanların qarşısında böyük problemlər yaradı. Çünki burada həm maddi məsələlər var, həm digər obyektiv, subyektiv səbəblər var. Hər bir universitetin büdcəsi daxilində deyil ki, mənbələrə, resurslara giriş imkanı əldə edə bilsin. Ancaq biz Azərbaycan kitabxanaları olaraq, həm İqtisad Universitetinin kitabxanası, həm ADA Universitetinin kitabxanası olaraq çalışırıq ki, bu belə deyək, qarşılıqlı əməkdaşlıq və memorandum sayəsində elektron qaynaqların belə deyək, mübadiləsini, ən azından həm ənənəvi, həm elektron versiyada resursların əlçatanlığını öz akademik heyətimizə təmsil daha doğrusu təqdim edək və təbii ki, burada akademik heyətlə də kitabxana personalının qarşılıqlı əlaqələrinin və əməkdaşlığının rolu əvəz olunmazdır və bu münasibətlərin daha da yaxşılaşdırılması istiqamətində təbii ki, kitabxana informasiya mərkəzi olaraq da çalışırıq və hər il biz kafedralara, dekanlara, mərkəzlərə və universitetdə fəaliyyət göstərən elmi tədqiqat mərkəzlərinə müraciət edirik və onlardan daha çox hansı resursları, daha çox hansı mənbələri tələb etdikləri, onlara daha çox faydalı olan və yararlı olan hansı resursların olduğu barədə onlardan məlumat əldə edirik və bu istiqamətdə də kitabxana siyasətini və resursların resurslara əlçatanlıq istiqamətində işlər görürük. Çox geniş danışmaq istəmirəm, çünki spikerlərimiz daha ətraflı bu barədə məlumat verəcəklər. Ona görə də ilk müzakirə üçün sözü ADA Universitetinin kitabxana rəhbəri, texnika üzrə fəlsəfə doktoru Elçin Məmmədova vermək istəyirəm. Buyurun, Elçin bəy. Salam, sabah. Mən Elçin Məmmədov, mikrofonda biraz problem var. Səsimi eşidirsiniz indi? Bəli, bəli. Ha, çox sağ olun Adliyə xanım, hörmətli həmkarlar, hörmətli dostlar. Mən burada Türkiyədən olan qonağımız Nurgül xanımı salamlayıram, həmkarım Nərinə xanımı salamlayıram. Və konfrans mötəbər, bu konfrans lider Heydər Əliyevin həsr olunu və inanıram ki, uğurlu keçdi və davamlı olacaq. Həmçinin burada xüsusi təşəkkür eləmək istəyirəm ki, kitabxana hissəsinə, kitabxana resurslarına, informasiya belə deyək, istiqamətinə də xüsusi önəm verilib və yer ayrılıb. Və ümumiyyətlə hər kəsə dedim, spikerlərə uğurlar arzu eləyirəm və gələcəkdə davamlı olması arzusuyla. Mən çıxışma keçmək istərdim, daha doğrusu təqdimatıma keçmək istərdim və nələri sizinlə bölüşəcəyim. Mənim təqdimatım tam görsənirmi? Və mən davam eləmək istərdim. ADA təcrübəsi haqqında mən bir balaca danışacağım. Bir dəqiqə. İlk bölümə, belə deyək, mənbələrə, onların struktur, informasiya növlərinə mən qeyd eləmək istəyirəm və bunu... Burada gördüyünüz kimi önəmli məlumatları mən mənbələrin strukturunun üç istiqamətdə təqdim etmişəm və burada nəşriyyar, aqregator və xüsusi şirkətləri qeyd olunub. Bu struktur bölməsi olması həm üstünlükləri var, həm nəşriyyatlar üçün, həm digər istiqamətlər üçün, həm də ki, belə deyək, çatışmayan tərəfləri var. Və kitabxanalar maliyyə, zaman və iş mexanizmləri, daha çox deyərdim, bu daxili hər bir kitabxananın öz belə, prosedurları və istiqamətləri var. Ona uyğun olaraq lazımlı istiqamətdə iş görür. Siz bir çoxlarını buradan artıq işləmirsiniz, məlumatınız var və nəyə xüsusi qeyd eləmək istərdim? Azərbaycan, belə deyək, hazırda
kitabxanalarında və yaxud elmi akademik və daha çox deyərdim praktiki istiqamətlərində, araşdırma istiqamətlərində. Bloomberg The Statista'dır. Bu kimi hətta deyərdim London Stock Exchange açılışı hazırda Econ DataStream data bazasının belə deyək baş şirkəti, baş qərargahıdır. Azərbaycana gəlib istifadə olunur. Və əlbəttə ki, digər aqregatorlarla da artıq siz tanışsınız. Mən burada Dar Al-Mandumah demək istərdim. Bu, ərəb dilində olan ilk, belə deyək, verilənlər bazasıdır ki, ərəb dilli məqalələr, kitablar, case study-lər və bir çox resursları özündə əks etdirir. Və sözsüz ki, nəşriyyatlardır. Bunlar da dünya üzrə tanınan, məsəl üçün, beşlik olan nəşriyyatlardan mən qeyd eləmişəm. İnformasiya növlərinə görə, belə deyək, burada tam mətnli hesabat statistikaları mən qeyd edə bilərəm. Bu statistika bazasıdır ki, biz keçən il bu bazaya abunə olduq və kifayət qədər də istifadə olundu. Daha çox praktiki məlumatlardır, hansı ki, bank holding sistemlərində daha çox lazım olunur. İlkin mənbəli verilənlər bazalardır. Bunlar Refinitiv DataStream, hazırda Yunanlıqda da tətbiq olunan Bloomberg'dir. Açığı biz özümüz də Refinitiv DataStream'i aradasa 2015-ci ildən istifadə edirik və ciddi də tətbiq olunur. Daha çox EMBA, MBA, ümumiyyətlə biznes məktəbinin tələbatlarını ödəyən bir bazadır. Digər iki bibliometrik verilənlər bazası artıq Azərbaycanda kifayət qədər tanınır və hətta Scopus-la keçən həftə ərzində bir dövlət müqaviləsi imzalanır. Səhv etmirəmsə bu xəbərlər var idi. Web of Science o zaman hələ Thomson Reuters-ın tərkibində idi. 2015-ci ildən Azərbaycanda tətbiqi başlanıldı və hazırda kifayət qədər bu bazanın təcrübəsi olan elmi kütlə var. Burada digər istiqamətlər elektron dövrü mətbuatdır. Söhbət, yəni jurnal, qəzet məqalələrinin tam mətni əldə edilə biləcək belə deyim, mənbələrdən gedir. Burada biznes və iqtisadiyyat istiqamətində böyük bazalardan biri Prokvet Vanı göstərmək olar. Hüquq istiqamətində Hain Online-dır, təhsillə bağlı The Chronicle of Higher Education. Digər belə deyim, növ və istiqamət isə tam mətnli elektron kitablardır. Bu, yəni individual və toplu şəkildə əldə oluna bilər. Yenə də burada da hətta özündə də belə iki istiqamətə bölünüb. Yəni kommersiya tipli, bu məsəl üçün Proquest e-book centraldır. Hardasa içərisində 1-200 minə yaxın elektron kitab, yəni yalnız elektron kitab istiqamətində belə deyim, ixtisaslaşmış bir verilənlər bazasıdır. IEEE-nin özünü xüsusi bir rəqəmsal kitabxanası var. Nəinki kitablar, həmçinin orada dövrü mətbuatı da görmək olar. Və digər tərəfdə HathiTrust and World Digital Libraries-ə daha çox sosial məsuliyyətlilik, yəni bu istiqamətdə olan irsi və mədəniyyəti əks etdirən elektron kitabxanalar istiqamətinə qeyd eləmək olar. Burada mən xüsusi önəmi digər bir rəqəmsal və yaxud institusional arxivlərə, ingiliscə desək digital repository, institutional repository. Qlobal olaraq, misal üçün, İsveçrənin ETH Zürichdir, Leiden Universiteti, Azərbaycanda, Bizdad Universitetində və ilk başlayanlardan yəni Xəzər Universitetini də qeyd eləmək olar. Yəni, universitetin yaxud institutun elmi nəşrlərini özündə toplayan, ümumiyyətlə, nəinki elmi nəşrləri, elmi və populyar və disertasiya, tezis, bir çox resursların bir həm arxivə, həm də istifadə olunması böyük önəm daşıyır və bu istiqamətdə də hazırda davamlı və ciddi işlər aparılır. Bu məlumat nəyə əks etdirir? Bizdə tətbiq olunan, yəni AD Universitetin kitabxanası vasitəsilə açıq olan e-book central elektron kitabxanasında 2023-cü ilin ilk yarım ili ərzində iqtisadiyyat istiqamətli, yəni belə deyək, iqtisadiyyat, biznes açar sözləri ilə versək, ən çox oxunan 5 kitab təqdim olunur, yəni sırayla göstərilib burada ilk başlayaraq.
Və ən çox mövzu rubrikatorlarını sağ tərəfdən, yəni ekonomikdən başlanmış bir 6-7 vacib belə deyək, axtarılan, istənilən mövzu rubrikatorları yəni əks olmub. İkinci bölmə sənəd təminatı və paylaşım ilə əlaqəlidir. Yəni elmi və mədəni əməkdaşlıq bizə hansı üstünlükləri və belə deyim kompetensiyaları verir? Ola bilsin, burada məlumat çox görsənir, mən hiss-hissə gedəcəm və bir balaca öncəyə qayıdacağım. 2020-ci ildə MEF Universitetinin kitabxana rəhbəri Ertuğrul Çimənlə bir müzakirəmiz oldu və onunla sənəd paylaşımı, sənəd təminatı, resurs paylaşımı mövzularında bir söhbətimiz oldu və o ciddi surətdə məsləhət bildi bu istiqaməti və açığı biz özümüz də bu mövzuda, bu istiqamətdə çox maraqlı idi, belə deyə də söz elə üzərinə çəkdi və biz 2020-ci ildən bu araşdırmaları və bu sahədə belə deyim də həm də ADU Universiteti strategiya və ideyalarını dəstəkləyərək bu istiqamətlə ciddi məşğul olmağa başladı. Təəssüf ki, məlum məsələ, yəni pandemiya baş verdi, bir növ gecikmə oldu və biz 2022-ci ildə Dohada Qətər Milli Kitabxanasında keçirilən Interlending and Document Supply konfransında iştirak elədik və nəinki yəni çıxışçı olaraq mən bütün komanda ilə ciddi surətdə bu tədbirə hazırlaşdıq və digər uğurla orada təmsil olunduq. Və 2022-ci ilin uğurunun davamı olaraq isə biz bu il yəni xoş xəbər aldıq ki, İFLA-nın Document Delivery and Resource Sharing komitəsində artıq Azərbaycandan ilk dəfə olaraq ADU Universiteti də təmsil olunacaq və inşallah qismət olsa növbəti il ILDS konfransının Bakıda, Azərbaycanda, ADU Universitetində əlbəttə ki, digər kitabxanalarla əlaqəli şəkildə Bakıda, Azərbaycanda keçirilməsi planlaşdırılır. Nə üçün mən daha detallarına gedim ki, bu istiqamətə önəm verdik? Bu qlobal kitabxana icmasına və kitabxanalara bir çıxışdır. Əməkdaşlığın gücləndirilməsidir və bu bizə həm elmi resursların, həm də ki, Azərbaycanla bağlı məlumatların paylaşılmasında belə deyim, böyük önəm daşımasını ideyası var idi və hətta nümunə üçün mən burada həmin komitənin bir Hermes layihəsi var idi. Onun Resource Sharing During COVID-19, yəni COVID dövründə resurs paylaşımı bir layihəsi oldu. Kitabxanalara belə deyək, qlobal bir kitabxanalar arası abonament platforması formalaşdırdı ki, hansı ki biz özümüz də ondan çox yararlandıq onun bir hissəsi olaraq. Digər əməkdaşlıq etdiyimiz şirkət Online Computer Library Center OCLC biz 2019-cu ildən bu belə deyək, müəssisə ilə əməkdaşlıq eləyirik və onların sistemi bizə daha üstün şərtlər verdi. Biz həm bulut texnologiyalarından istifadə etdik, həmçinin də ki, mövzunun bir hissəsi olan kitabxanalar arası abonament və bunu qlobal səviyyədə etməyə bacarır. Düzdür, buradakı nümunələr bəlkə də iqtisadiyyatla bağlıdır, çünki daha çox son dövrlərdə hüquqla bağlı bizə ehtiyac olan resurslar var idi. Nümunə kimi iki belə deyik, resursun burada göstərilib və biri bizdən gedən, bizə sorğu olunan, misal üçün, haradan sorğu olunub və nəyi təmin eləmişik və digəri isə bizə lazım olan aşağıda resurs qeyd olunur və öncə qeyd elədiyim kimi Received layihəsi də bizə bu istiqamətdə çox kömək oldu və həmçinin digər iki kitabxanadan da biz hüquq fakültəsi üçün lazım olan məlumatları əldə eləyə bildik. Bu isə lokal səviyyədə Bəyəq Adilə xanım da bu barədə qeyd elədi, yəni İqtisad Universitetinin kitabxanası ilə ADU Universiteti kitabxanası arasında bir memorandum var və iki alt maddə hətta bu resurs paylaşımı, bölüşülməsi və mübadiləsi ilə bağlıdır. Hansı ki, həm elektron resursları nəzərdə saxlayır, həmçinin də fiziki resurslar burada qeyd olunur və düşünərdim ki, son dövrlər bu barədə yəni, ciddi əməkdaşlıq olub. Adilə xanım da yəqin ki, məni dəstək eləyər bu istiqamətdə.
Həmçinin kitabxana vasitəsilə yəni Bloomberg laboratoriyasında olduq, oranın da əməkdaşlarına təşəkkür eləmək istəyirik. Orada bir şərait yaradıldı ki, Adı Universitetinin müəllimləri ora ziyarət edə bilsinlər, lazım olan belə deyim, araşdırmalarını apara bilsinlər. Mən şəxsən özüm də bir həmkar olaraq, yəni bir vətəndaş olaraq bu əməkdaşlıqları çox yüksək dəyərləndirirəm və bir daha təşəkkür edirəm bu imkanları üçün. Üçüncü istiqamət, üçüncü bölmə isə müəllif hüquqları ilə bağlıdır və burada kitabxanalararası abonementə və sənəd paylaşımına necə təsir eləyir? Ad Universiteti MIGIMO ilə və xüsusilə də ikili maliyyə proqramı, MBA proqramı üzrə bir belə deyək, əməkdaşlığı var. Orada belə bir hadisə deyə, yəni vəziyyətlə qarşılaşdıq ki, biz istədik o universitetlə bir abonement formasında olmasa da sənəd çatdırılması, sənəd təminatı ilə bağlı bir işlər görür. Təəssüflər olsun ki, bu mümkün olmadı. Nə üçün? Yəni bu yalnız kütləvi, daha çox kütləvi kitabxanalara icazə verildi. Universitet kitabxanalarının yalnız öz daxilində maksimum və müəyyən bir hissədə hansısa resursları rəqəmsal forma salıb, yəni istifadə təminatını, istifadəsini idarə etməsini mümkün ola bilər. Və yəni bu istiqamətdə elə bir ciddi iş təəssüf ki, apara bilmədi. Yəni Rusiyanın nümunə olaraq bir universitet institut kitabxanası ilə. Azərbaycan qanunvericiliyinə gəldikdə isə, yəni müəlliflik hüququ və əlaqəli hüquqlar haqqında qanunda 18-ci maddə bizə deyərdim və mən xüsusilə o belə deyim, daha terminal xüsusi bildirmişəm, məsəl üçün bir ilk bəndində göstərilir ki, müəllif qanunları verilmədən və gəlir əldə etmək etməmək məqsədi ilə lazım olan səviyyədə biz elmi və belə deyək, araşdırma məqsədli mətnləri, resursları kitabxana vasitəsilə, yəni paylaşım eləyə bilərik. Digər bənddə göstərilir ki, əgər resurslar itirilirsə, məhv olursa, hansı bir formada biz onu əldə eləyə bilmiriksə, yenə də kitabxanalar bir mənbə olaraq burada xüsusi önəm daşıyır və bunu təmin edə bilər. Və üçüncü bənddə isə, qısa formada desək, əgər fiziki şəxslər olur, yəni belə deyək, bizim istifadəçilər, yəni bizə gələn ziyarətçilər, istər özümüzün, istər qonaq istifadəçilər, hər hansı bir sorğuları əsasında biz həmin şəxslərə müəyyən bir hissədə, onların ehtiyacı olacağı bir hissədə mənbələri təmin eləyə bilərik. Mən həmçinin kitabxan işi haqqında qanundan da nümunə kimi gətirmək istərdim ki, bu da kitabxanaların bir mənbə mübadiləsində önəmini, xüsusiyyətini göstərir. Hansı ki, yəni bildiyimiz ki, kitabxanalarda mübadilə fondları var və yaxud ümumiyyətlə kitabxanalar bir-biri ilə mübadilə eləyir və lazım olan resursları əlbəttə ki, mövcudluq şərti ilə bir-birinə ötürə bilirlər. Və bir daha qeyd edirəm, yəni bu kitabxanaların mənbəyə çatmasında və yaxud digərlərinə ötürülməsində də önəmini göstərir. Bütün öncə qeyd elədiklərimi bir slayda yığsaq, yəni ilk olaraq elmi akademik mənbələrin və nümunə olaraq bugünkü tədbirimizin mövzusu iqtisadiyyat xüsusilə mövzusunda həm struktur, həm də növlərinin bilgilərinin artırılması, məlumatlılığın artırılması deyərdik bəlkə də ölkə səviyyəsində yeni tələbə təklifləri formalaşdırır. İkinci, belə deyək, korporativ istifadə bizə daha böyük üstünlüklər verir. Əməkdaşlıq şərti ilə, yəni ki, birgə çalışmalar nəticəsində kitabxanalarımız daha yaxşı mənbələrə, daha səmərəli mənbələrə istifadə edə bilərlər. Onlardan yararlana bilərlər. Yəni, bir-birinə dəstək olaraq. Üçüncü istiqamət isə, bəyək elə sonuncu slaytlarda idi, hüquq prosedurları kitabxanalar daha sadə formada həll etmə imkanlarına malikdir. Əlbəttə ki, bu ölkədən, regiondan asılıdır. Ancaq istənilən halda kitabxanaların bu hüquq prosesləri aşması nisbətən asan baş verir və istifadəçilərin
deyərdim, bir çox hallarda yardımına kitabxanalar çatır. Və növbəti əməkdaşlıq istər yerli və istərsə də qlobal səviyyədə o belə deyil, o divarlar, o bildiyimiz bariyerləri aşaraq daha böyük bizə kolleksiyalar, daha böyük resurslar, informasiyalar verir və biz o həmin informasiyaları da xidmətə çevirə bilirik. Artıq yeni bir modeldə, yeni belə deyil, davranışlarla, baxışlarla biz o kitabxana resurslarının istifadəsini təşkil edə bilərik. Və son mütləq şəkildə, yəni ölkəmizi, Azərbaycanımızı və azərbaycançılıq ideyalarının təbliği üçün, Azərbaycanla bağlı materialları, resursları yaymaq üçün bu əməkdaşlıqlar, xüsusilə beynəlxalq əməkdaşlıqlar, dünya səviyyəsində tanınan təşkilatlarla, müəssisələrlə əməkdaşlıqlar vacibdir və mən inanıram ki, bu istiqamətdə fəaliyyət, yəni Azərbaycanın universitet, ali təhsil müəssisə kitabxanaları daha yeni nailiyyətlər əldə edəcəklər və irəliləyəcəklər. Bu qədər, çox sağ olun, məni dinlədiniz. Suallar olsa əlbəttə ki, böyük məmnuniyyətlə cavablandırıram. Təşəkkür edirəm. Çox sağ ol, çox sağ ol Elçin bəy, mən təşəkkür edirəm. İlk növbədə onu qeyd edim ki, həqiqətən də biz sırf burada pandemiya dönəminin adı çəkildi. Biz o dönəmdə, belə deyək də, bu situasiyayla ilkin olaraq qarşılaşdığımız anda vəziyyətdən necə çıxış çıxacağıq deyə bir çıxış yolu axtarırdıq və təbii ki, resurslar tələb olunurdu, insanlar evdən çıxa bilmirdi, hamı resurs istəyirdi, həm ənənəvi formada, həm yəni həm çap kitabını istəyirdilər. Biz yəni düşünürdük ki, onları necə əl çatan edə bilərik, həm elektron mənbələrə, xüsusilə də beynəlxalq mənbələrə əl çatmaq istəyirdilər, yəni daha çox beynəlxalq mənbələrə yəni belə deyək də, mənbələrin əl çatan olmasını tələb edirdilər və belə bir məqamda sağ olsun Ada Universitetinin kitabxanası həqiqətən də bizə çox yardım göstərdi və bizim belə deyə bilərəm ki, ilkin o əməkdaşlığımız həmin o pandemiya dönəmindən başladı. Çünki daha ondan öncə biz 2019-cu ildə biraz belə deyək də, qabaq öncə görənlik etmiş sayılırıq bəlkə də. Biz Ada Universiteti ilə bir memorandum imzalamışdıq 2019-cu il noyabrında. İlk dəfə universitetlər arası kitabxana forumu keçirmişdi və həmin forum çərçivəsində bir əməkdaşlığımız olmuşdu və sadəcə bu əməkdaşlığın daha deyək də, detallı yollarını axtarmağa çalışdıq və hər dəfə də Elçin belə də müzakirələrimizdə danışırdıq ki, necə edək ki, bizim bu əməkdaşlığımız yalnız kağızlarda qalmasın, həqiqətən də bir müəyyən bir iş görmüş olaq və bu pandemiya dönəmində doğrudan da biz bu işi həyata keçirdik və rahat şəkildə bildirə bilərəm ki, yəni həqiqətən UNIQ əməkdaşlarının, akademik heyətin, tələbələrimizin, ADO Universitetinin abunə olduğu bazalardan istifadə etdiyi resursların sayı həqiqətən də kifayət qədər çox idi və bu həmçinin bizim istifadəçi fəallığını da artırdı, ona da müsbət bir təsir göstərdi. Eyni zamanda bizim də gələcəkdə abunə olacağımız bazalar istiqamətində də bizə bir bələdçilik etmişdi oldu və bundan sonra da bizim həmin o əməkdaşlığımız davam etdi və bildirim ki, hal-hazırda da bu memorandum qüvvədədir və bu cür əməkdaşlığımız davam edir. Bəzən bizim, məsələn, son dövrlərdə bütün akademik heyət də yəqin ki, bilir, tədqiqatçılar daha yaxşı bilir bunu. Son vaxtlar bizim ən böyük problemimiz Scopus bazalarına və Web of Science-a qoşulmaq imkanlarının məhdudlaşmasıdır. Xoş xəbər gəlib ki, yaxın günlərdə bu problem də artıq həll olunur və aradan qalxır və Azərbaycan universitetlərinin heç biri bu bazalara abunəliyi həyata keçirə bilmir. Bəli, analitik bazalarda, elimetrik data bazalarda və hər kəsə də önəmli bazadır. Və bu yaxınlarda bizim bir müəllim əməkdaşımız bizə müraciət etdi ki, mənə Sage jurnalından bir məqalə lazımdır, hansı ki öz məqaləsidir və impact faktorlu jurnalda çap olunub və
bu məqaləni istəyirəm, onda ancaq abstrakt versiyasıdır, yəni tam mətinli versiyası yoxdur. Və biz çox yerlərə müraciət etdik, hətta ADU Universitetinin bizə təqdim etdiyi bazalarda da axtarış apardıq. Amma təəssüf ki, burada biraz çətinliyimiz oldu, yəni resursu tapa bilmirdik. Və sağ olsun, yenə ADU Universitetinin kitabxanası, Elçin bəy xüsusilə təşəkkür edirəm fürsətdən istifadə edib. Həqiqətən də həmin o resursu bizə qısa bir müddətdə həmin o məqaləni tam şəkildə tapa bildi və bu da yenə o sənəd paylaşımı və kitabxanalar arası abonement xidmətinin elektron sənəd çatdırılması və ümumiyyətlə ILL dediyimiz interlibrary loan xidmətinin nə qədər önəmli və vacib olduğunun bir daha göstəricisidir və ümid edirəm ki, bizim həm İqtisad Universiteti, həm ADU Universiteti arasındakı əməkdaşlıq növbəti inşallah beynəlxalq tədbirlərdə də, konfranslarda da davam edəcəkdir. Çox sağ olun bir daha maraqlı təqdimatınız üçün. Düşünürəm bizim akademik heyət üçün də, tədqiqatçılarımız üçün də çox vacib və faydalı məlumatlar oldu. Növbəti spikerə mən söz vermək istərdim. Biz ADU Universiteti timsalında Azərbaycan təcrübəsi ilə tanış olduq və bizə maraqlıdır ki, Türkiyədə bu işlər necə həyata keçirir və Türkiyədə tədqiqatçılar, alimlər iqtisadi sahədə daha çox hansı resurslara müraciət edirlər, onlarda mənbələrdən istifadə necədir, əl çatanlıq necədir, akademik heyətin informasiya tələbatı necə ödənilir. Bu səbəbdə biz Ankara Universitetinə müraciət etdik. Çox sağ olsun, Nurgül xanım bir daha fürsətdən istifadə edib təşəkkür edirəm. Bizə bu işlərinin çox yoğun olduğu bir vaxtda bizə etiraz etmədi və sağ olsun, dəstək oldu və bizim bugün spiker kimi bizə çıxış edir. Nurgül xanım, bugün sizə söz verirəm. Buyurun. Ola bilər arada biz bəlkə anlaşılmazlıq olar, amma biz bəzi türk sözlərindən və ifadələrindən istifadə edərik. Buyurun, söz sizindir. Çok teşekkür ederim. Öncelikle güzel bir çalıştay olmasını diliyorum. Ayrıca bizleri davet ettiğiniz için kurum adına sizlere çok çok teşekkür etmek isterim. Çalıştayın temasına uyumlu olarak Ankara Üniversitesi Siyasal Bilgiler Fakültesi Kütüphanesi temeline dayanarak Ankara Üniversitesi kütüphanelerine ait veriler üzerinden koleksiyon geliştirme politikası ve kullanıcı hizmetleri alanında bilgiler aktaracağım. Ankara Üniversitesi öğrencileriyle akademik ve idari personelin bilgi ihtiyacını karşılamak üzere 37 farklı konumda kütüphaneden oluşmaktadır. Bunlar 19 fakülte kütüphanesi, 7 araştırma uygulama merkezi, 1 konservatuar, 7 meslek yüksekokulu ve 1 enstitü kütüphanesi tarafından oluşmaktadır. Bu kütüphanelerde toplam 37 kütüphanecilik mezunu 109 personel tarafından hizmet sunulmaktadır. Koleksiyonumuzda 2023 yılı itibariyle 755 bin basılı kitap, 839 bin elektronik kitap, 58 bin süreli yayın, 2023 yılı itibariyle 133 veri tabanına erişim sağlanabilmektedir. Üniversitemizin abone olduğu veri tabanları tek bir arayüz üzerinden alfabetik listede ve ayrıntılı bilgileriyle birlikte harf harf tüm açılımları web sayfamızda yer almaktadır. Üniversitemizin abone olduğu veri tabanları kullanım açısından değerlendirildiğinde en çok kullanılan tam metin veri indirilen veri tabanı Science Direct olmuştur. Aslında burada kişisel verileri koruma kanunu kapsamında Siyasal Bilgiler Fakültesindeki kullanıcıların hangi veri tabanlarını yoğunlukla kullandığını maalesef alamıyoruz. Ama şu genel koleksiyon içerisinden baktığımız zaman Science Direct'teki ve bu Scopus ve Elsevier kaynaklarının daha çok tercih edildiğini görebiliriz. Veri tabanı kullanım istatistikleri yıl sonunda yarar maliyet açısından değerlendiriliyor.
bu durumda dermi geliştirme politikasının oluşturulmasında kaynak olarak kullanılmaktadır. Veri tabanının yapısı ve içerdikleri kaynak sayısı da kullanımın değerlendirilmesinde etkili rol oynamaktadır. Kullanım ve maliyet analizi konu bazında tam metin açısından değerlendiriliyor. Ankara Üniversitesi çok büyük bir yapıya sahip. Tıp fakültesi, mühendislik fakültesi, iktisadi idari bilimler, ilahiyat, güzel sanatlar, dil bölümleri de bulunmakta. Buna bağlı olarak veri tabanlarında en yoğun kullanılan kısım tıp fakültesi kaynakları olmuş oluyor. Ancak tam metin erişimli veri tabanlarının değerlendirilmesinde üniversitenin o konu alanında çalışan eğitici ve öğrencilerin sayısı da önemli. Belirli alanlarda çalışan kişilerin sınırlı sayıda olması bu alanlardaki kullanımın düşük görünmesine neden oluyor. Ayrıca bu alanda üretilen yayın sayısı ve veri tabanlarına gelen taleplerin de veri tabanına abonelikte etken olduğu düşünülmekte. Bu durum mevzubahis olduğu için biz bütün kullanıcılarımıza, akademik, idari personel ve öğrencilerimize yönelik olarak kaynak talep formu oluşturduk. Burada kullanıcılarımız basılı ve elektronik hangi kaynaklara ihtiyaç duyuyorsa bunun bilgisini bize iletiyorlar. Biz de koleksiyon geliştirme aşamasında bu sistem üzerinden destek alıyoruz. Ayrıca deneme erişimini açmış olduğumuz veri tabanlarının kullanıcılarda ne gibi bir his uyandırdığına dair onlardan geri dönüş alabilmek adına bir değerlendirme formu oluşturduk ve onların denedikleri veri tabanları hakkında bize geri dönüş sağlamasını istiyoruz. Ankara Üniversitesi'nin 80 bin civarında bir öğrencisi ve 6 bin civarında da bir akademik personeli var. Doğal olarak onların geri dönüşlerini toplayabilmek bu tarz yazılımlarla bizim için kütüphane açısından daha kolay olmaktadır. Kütüphaneler arası ödünç verme Ankara Üniversitesi için çok önemli bir husus. 37 farklı kütüphanenin hem iç işleyişi açısından hem de kütüphanelerimizde bulunamayan kaynakların başka kütüphanelerden desteklenmesi açısından son derece önemli. Elçin Bey'in bahsettiği gibi sizin de COVID'de yaşadığınız gibi biz de bu durumu COVID'de çok zor ve sık yaşadık. Hatta şöyle bir durum da söz konusu oldu. Türkiye'de birçok üniversite kütüphanesinde kimse çalışamadı. Kütüphaneler arası ödünç verme maalesef yapılamadı. Kütüphaneler arası ödünç vermeyi ANKOS KIT sistemi üzerinden yapıyoruz. Bizim 37 kütüphanemiz de bu sisteme dahil değil. Çünkü bazı kütüphanelerimizde gerçekten çok nadir eserler var. Bunları karşı kuruma göndermek ya da kargolamak gerçekten fiziksel olarak çok zarar verebiliyor. O yüzden 10 kütüphane üzerinden kütüphaneler arası ödünç verme hizmetini sağlıyoruz. Umarım gelecek yıllarda bu hizmet sınırları kalkar ve Azerbaycan'la Türkiye arasında da sorunsuz bir şekilde kitap transferi sağlayabiliriz. Yine Ankara Üniversitesi ile Ankara ili içerisinde yer alan üniversiteler ve kamu kurumları arasında da fiziksel işbirliği protokolümüz bulunuyor. Bu protokolde Ankara Üniversitesi akademik personeli ve karşı kurumun personeli karşılıklı olarak fiziksel kütüphaneleri kullanabiliyorlar. Basılı kitap ödünç alabiliyorlar. Bu protokol maalesef elektronik kaynakların paylaşılmasına imkan sağlamamaktadır. Ankara Üniversitesi Siyasal Bilgiler Fakültesi, aslında bilinen adıyla Mülkiye, geleneğinin bir parçası olarak Mülkiye Kütüphanesi sosyal bilimler alanında Türkiye'nin en önemli uzman kütüphanelerinden birisidir. Fakültemizin kütüphanesi yapılan eğitim, öğretim ve araştırmaları doğrudan desteklemek, akademik personel, öğrenci ve dış kullanıcılar için gerekli olan bilgi kaynaklarını sağlamak ve bunu kütüphanecilik kurallarına göre düzenleyebilmek
ve kullanıcılara en kolay ve hızlı şekilde sunmak amacıyla kurulmuştur. Her fakülte kütüphanesinin bir web sayfası var ama elektronik kaynaklar ve basılı kaynak taraması merkezi bir sistem üzerinden yürütülmektedir. Ancak Siyasal Bilgiler Fakültesi'nin kendi yayınları da bulunuyor. Kitapları, dergileri ve konferans kitapları yer alıyor. Bunlar için ayrı bir web sayfası yapılmış. Bu bağlantılar üzerinden tüm kullanıcılar bu kaynaklara erişim sağlayabilmektedir. Siyasal Bilgiler Fakültesi'nin dış kullanıcıya açmış olduğu, tüm dünya tarafından kullanılabilen ders notları ve ders malzemelerinin yer aldığı tamamen Ankara Üniversitesi Kütüphane Dokümantasyon Daire Başkanlığı tarafından yazılan ve kullanılan bir arayüzle açık ders malzemeleri web sayfamız var. Burada üniversitemizdeki tüm fakültelerin, tüm bölümlerinde yer alan, şu anda hali hazırda okutulan derslerdeki hafta hafta ders notları paylaşılmış durumdadır. Bu alan dünyanın dört bir yanından 24 saat kullanılabilen bir alandır. Siyasal Bilgiler Fakültesi'nde yer alan çalışma ekonomisi, iktisat, işletme, maliye, siyaset bilimi ve uluslararası ilişkilerin ders notları yer almaktadır. Basılı ve elektronik kaynaklar telif hakları sebebiyle dış kullanıcılarla maalesef paylaşılamıyor. Bu durumun yaratmış olduğu olumsuzluk muhtemel bu ders notlarının tüm dünya tarafından kullanılabilmesine imkan sağlıyor. Şu an için bu iktisadi işletme ve maliye bölümünün ders notları Türkçe ama İngilizce, %100 İngilizce okutulan derslerin ders notlarına erişim İngilizce olmaktadır. Bu sistem üzerinde 8151 tane ders kullanıcıların hizmetine açılmıştır. Hiçbir sınır ve uzaktan erişim ayarı yapılmasına gerek yoktur. Yine aynı şekilde açık erişim, açık arşiv sistemimizde yer alan 65.000 civarındaki bir veriye de kullanıcı sorunu olmadan erişim sağlanabilmektedir. Bu durum kamu kaynaklarının desteklenmesine, araştırmalardan üretilen yayınların erişimde standart bir yönetimine sebep vermektedir. Konu bazlı, alfabetik ve koleksiyon bazlı bir erişim sistemi yer almaktadır. Bu sistemde bilginin daha hızlı ve kolay erişim imkanı ile yeni çalışmalar desteklenmekte, görünürlüğün arttırılması ile yayınlara çok atıf yapılmasına katkı sağlanmaktadır. Örneğin ulusal ve uluslararası indekslerde yer alan Ankara Üniversitesi yayınlarına tek bir arayüzden erişebilme imkanı dış kullanıcılar açısından son derece pratiklik sağlamaktadır. Yine sosyal medya hesaplarımız üzerinden kullanıcı hizmeti yapıyoruz. Bu durum aslında COVID sonrası daha da arttı. Normalde mail adreslerimizden ya da kütüphaneciye sor kısmından yayın talebi gelirken bu son 3 yılda sosyal medya üzerinden çok fazla bir yayın talebi geliyor. Tabii ki biz önceliği kendi akademik personel ve öğrencilerimize sunduğumuz için onların bize kurumsal mail adresleriyle erişmesini istiyoruz. Ancak biz de sizler gibi işbirliği açısından son derece deneyimlendik. Artık bulunamayan bir kaynakta bütün komşularımızla iletişim halindeyiz. Bir an önce bilgi ihtiyacını karşılayabilme durumundayız. Covid'den sonra kütüphanecilik anlayışı da, kütüphanecilik mantığı da biraz daha değişti. Artık araştırma yapmak için kütüphaneye çok gelinmiyor. Finaller ve vizeler zamanı ya da sınav haftaları öğrenciler ders çalışmak için geliyorlar. Öğrenciler ve kullanıcılar uzaktan erişime çok alıştılar. Bu durum
elektronik kaynaklara çok büyük bir ihtiyaç ortaya çıkardı. Ankara Üniversitesi multidisipliner bir üniversite. Bu yüzden sizlerin kurumlarına çok özendim. Çünkü sizinkiler konu üniversitesi. Kütüphanelerin bütçeleri belli bir konu üzerine odaklanıyor. Ama biz Ankara Üniversitesi olarak yayın seçerken veya abonelik sağlarken buradan hem işletme bölümünün, hem hukuk fakültesinin, hem tıp fakültesinin faydalanabilmesini amaçlamak durumundayız. Bu da bizim koleksiyon seçiminde veya veri tabanı aboneliklerinde olumsuz bir durum yaratmaya sebep oluyor. Benim aktaracaklarım bu kadar. Çok teşekkür ederim sizlere. Bize ulaşmak isterseniz mail adresi üzerinden her zaman ulaşabilirsiniz. Çok sağ olun Nurgül Hanım. Ben teşekkür ederim size. Siz sağ olun ki bize öz təcrübənizi paylaşdınız bizimle ve etraflı məlumat verdiniz. Nurgül Hanım, siz çıxışınızda qeyd edirsiniz. Sizin 133 adda veri tabanlara abunəliyiniz var. Düzü ilk duyduğumda çok sevindim ve düşündüm ki ne güzel ki bu kadar bazılara abunelik imkanı bir universitet olarak bu imkan sizde var ve yəqin ki bunların her hamısı abuneliklə hayata geçirilmir. Yəqin ki müəyyən bir hissəsi TÜBİTAK xətti ilə reallaşdırılır. Bir hissəsi isə universitetin büdcəsi hesabına. Ama ümumiyyətlə düşünürəm ki bu bazalar her ne kadar sizde multidisiplinar olsa da diğer ixtisaslar da olsa universitetinizde düşünürəm yəqin ki bu resurslar içerisinde ixtisasçılar, texniki, çünkü bizde hem texniki texnoloji fənlər de var İqtisad Universitetinde. Yəqin ki o istiqamette de resurslarınız çok olar ve düşünürəm bizim bu en azı belə deyək, Ankara Universitetinin şəxsi resurslarına belə mübadilə imkanlarımız ola bilər. Yəqin ki biz bu barədə yəni növbəti əməkdaşlıqlarda bu barədə danışarıq. Çünki bilirəm bizim universitetdə də sırf Türkiyə universitetlərinin təcrübəsi çox önəmli qarşılanır və çox önəmlidir və hər zaman da o universitetlərlə əlaqə qurulur. Universitetlərin dərgilərində bizim alimlərimizin məqalələri çap olunur və düşünürəm ki növbəti əməkdaşlıqlarda bu çox faydalı ola bilər və xüsusən də sizin 80 bin öğrenciniz, 6 bin akademik heyet, gelecek emektaşlıklar için de bence bu çok yakışır bir imkanlar bize sağlayabilir. Çok sağ olun yine de bütün verdiğiniz malumatlara göre teşekkür ederim bir daha bizim bu workshopta iştirak ettiğiniz için ve Nurgül Hanım çıkışında bazı nüanslara dokundu. Bu son dövrlərdə belə deyək, daha çox müraciətlərin sosial şəbəkələr üzərindən olması ilə bağlı. Əslində Nurgül Hanımı dinləyərkən düşünürəm ki, Azərbaycan kitabxanaları ilə Türkiyə kitabxanaları arasındakı ümumi yəni vəziyyət təxmini demək olar ki, eyni durumda olar. Düzdür, Türkiyə universitetləri daha öndə olsa da, amma düşünürəm ki, Azərbaycan universitetləri də artıq son dövrlərdə, yəni bu reytinglərdə kifayət qədər irəliləyiblər. Və xatırlayıram ki, bizdə də pandemiya dönəmində 7-24 bizə müraciətlər olurdu. Həm sosial şəbəkələr üzərindən, bizdə də eynisi ilə elektron kitabxanamızda bizə müraciət edin və kitabxanaçıdan soruşun bölmələri var. Ama buna bakmayarak yine de hem WhatsApp üzerinden hem hatta bize Facebook'un Messenger üzerinden de davamlı müracaatler olurdu. E-mail'lar vasıtasıyla da müracaatler olurdu. Ümumiyyətlə, İqtisad Universitetindeki vəziyyətlə bağlı düşünürəm ki, son vaxtlar həm abunə olduğumuz bazalar baxımından, həm istifadəçilərə təqdim etdiyimiz resurslar və onlarla belə deyək, promotion baxımından son dövrlərdə İqtisad Universitetinin Kitabxana İnformasiya Mərkəzi xeyli işlər görür və kifayət qədər də istifadəçiləri artıb. Bizim elektron kitabxanamız artıq 2021-ci ildən belə deyək, yeni platformada və yeni istiqamətdə fəaliyyətə başlayıb və
Təxmini 2 il ərzində xeyli istifadəçilərimizin sayı artıb və bu da bizi sevindirir. Çünki biz alimlərimiz üçün, akademik heyət üçün və tələbələrimiz üçün çalışırıq. Təbii ki, görəndə ki, bizim resurslarımızdan tədqiqatçılarımız və tədris məqsədi ilə tələbələrimiz istifadə edirlər. Bu, bizi çox sevindirir və düşünürəm ki, bu istiqamətdə işlərimiz də təbii ki, davam edəcək. Və bu baxımdan istərdim Türkiyə təcrübəsindən tanış olduq, ADO Universiteti ilə tanış olduq təcrübəsindən. İstərdim ki, bir İqtisad Universitetinin kitabxana təcrübəsindən tanış olaq. Bizim bir əməkdaşımız, qeyd etdiyim kimi Nərminə xanım, bizdə bir sıra bilirsiniz, kampuslarımız çoxdur və bir sıra korpuslarımız var. Hər tədris binasında da bizim kitabxanalarımız var və kitabxanalarımızdan birində Nərminə xanım rəhbərliyi edir və bugün onun təqdimatını dinləyəcəyik kitabxana resursları ilə bağlı. Öncə, bu təqdimatdan öncə bir qısa bir arayış vermək istərdim ki, Nərminə xanımla biz bu çıxışa hazırlaşmamızdan öncə bir düşündüyü ki, bir müqayisə aparaq bizim 2022-ci ilin yarım illik dövrü və 2023-cü ilin yarım illik dövrü ərzində istifadəçilərimiz onların sayında nə kimi artımlar olub, statistik bir belə deyək, təhlillər aparmağa çalışdıq və özümüz də təəccübləndik əldə etdiyimiz nəticələrə ki, həqiqətən də bu dövr ərzində həm istifadəçilərin sayında, həm istifadəçilərin belə deyək, daha çox istifadə etdiyi mənbələrin sayında, burada həm elektron resursların sayında çox böyük irəliləyiş var, haradasa biz hesabladıq 20% artım müşahidə olunurdu və eyni zamanda bizim çap resurslarımızla bağlı da, yəni çap kitabları ilə də bağlı xeyli irəliləyişlər var ki, bu kitablardan da geniş istifadə olunur və paralel olaraq bizim abunə olduğumuz beynəlxalq jurnallar da var ki, biz onları elektron formada deyil, həm də ənənəvi şəkildə də abunə olduğumuz jurnallar var ki, bunlara da xeyli müraciətlər var və yarım hər iki ilin, belə deyək, 22 və 23-cü ilin yarım illiklərini müqayisə edəndə ümumən 25% qədər belə deyək, artım olduğunu müşahidə etdik. Həqiqətən də bu bizi çox sevindirir. Ona görə düşünürəm ki, doğru yoldayıq və bu istiqamətdə də səylərimizi daha da artıracaq. Uzatmadan sözü Nərminə xanıma vermək istəyirəm. Buyurun Nərminə xanım, söz sizindir. Mən də hər birinizi salamlayıram, bizi izləyənləri və dəyərli fikirlərinizi salamlayıram. Ümid edirəm, səsim gəlir. Səsim gəlirmi? Bəli, bəli, gəlir. Buyurun. Hə, salamlayıram və belə bir workshopun təşkili üçün ilk öncə UNEP Beynəlxalq Magistratura və Doktorantura Mərkəzinə təşəkkür edirəm ki, bu mövzunun önəmini vurğulayaraq belə bir workshopun təşkilinə təşəbbüs göstəriblər və dəvət üçün də təşəkkür edirəm Adilə xanıma. Deməli, ümumilikdə elektron resurslar barədə olacaq mənim çıxışım. Elektron resursların bildik ki, çeşidləri çoxdur və mən təqdimatım bir növ gənc tədqiqatçılara yönəlir. Yəni, onlar hədəf kütləsi gənc tədqiqatçılar, hansı ki, elmi araşdırmaya, elmi fəaliyyəti yeni başlayıb, yəni, ədəbiyyat axtarışı, müəyyən data verilənlər axtarışında onlara kömək məqsədi ilə bu təqdimata hazırlamışam. Bilirik ki, məlumdur ki, UNEP-in kifayət qədər elmi fəaliyyətlə məşğul olan alimlərinin beynəlxalq indeksli jurnallarda, Web Science-da və Scopus-da indekslənən jurnallarda yüksək impact təsir əmsal jurnallarda kifayət qədər çap olunan alimlərimiz var və onların bütün bu bazalarda təbii ki, xəbəri var. Sadəcə, yenə də deyirəm, hədəf kütləmiz gənc tədqiqatçılardır. Onlara bir növ elmi fəaliyyətlərində dəstək olmaq üçün belə yol göstərmək deməyək də, yəni müəyyən mənbələrə çıxışda kömək etmək üçün bu təqdimatı sizə təqdim edirəm. Gördüyünüz kimi elektron resursların növlərini göstərdik. Burada elektron kitablardır, elektron jurnallardır, müəyyən verilənlər bazalardır,
rəqəmsal kitabxanalardır, institut repositoriyalardır, elektron hesabatlar və digər sənədlərdir. Şimdi, növbəti slayda keçə bilərik. İlk öncə iqtisadi ədəbiyyat bazaları barədə məlumat vermək istərdim. Təbii ki, bu bazaların əksəriyyəti abunəlik tələb edir. Ancaq yəni müəyyən belə bazalarda da təbii ki, müəyyən açıq resurslar da vardır. İlk bazamız Econet bazasıdır. Amerika İqtisad Assosiasiyası tərəfindən təqdim edilən Econet iqtisadi ədəbiyyat üçün ən əhatəli bibliografik məlumat bazalarından biridir. Jurnallar, iş sənədləri, kitab və dissertasiyalar daxil olmaqla iqtisadi mövzuların geniş spektrini əhatə edir. Bu Econet bazası eyni zamanda EBSCO data bazasında da yəni indeksləndi. Yəni EBSCO vasitəsilə də Econet bazasına abunəliyi təmin etmək olur. Növbəti slaydan keçək. Bu da EBSCO-nun interfeysində Econet databazasına giriş üçün gördüyümüz kimi mövzular iqtisadiyyat sahəsində kifayət qədər mövzular vardır. Makroiqtisadiyyat, mikroiqtisadiyyat, yəni iqtisadiyyatın müxtəlif bölmələri üzrə. Deməli, bu bazada 1 milyon 500 minə yaxın sənəd əhatə olunur. Növbəti bazamız JSTOR-dur. JSTOR iqtisadi jurnalların, kitabların və tədqiqat işlərinin mühüm kolleksiyasını özündə cəmləşdirən rəqəmsal kitabxanadır. O, müxtəlif nəşriyyatlardan geniş çeşiddə retrospektiv və cari iqtisadi ədəbiyyatı təklif edir. JSTOR-da müəyyən axtarış aparma. JSTOR-da yenə də qeyd etdim ki, həm açıq resurslar vardır, həm də müəyyən ödəniş tələb edən resurslar vardır. Qısa olaraq Azərbaycan iqtisadiyyatı barədə mən axtarış apardım. Kifayət qədər göründüyü kimi 12.711 nəticə göstərir və bu nəticələrin jurnallar 7.500, kitab hissələri, belə deyək, kitab fəsilləri, tədqiqat əsərləri, şəkillər və s. yəni belə təsnif olunur, hansı ki bu 12.711 sənədin arasında mövcuddur. Yəni, tədqiqatçılarımız özlərinin maraqlı olan, tədqiqat mövzularına uyğun olan mövzularda axtarış aparıb, göründüyü kimi həm download etmək də mümkündür bu sənədləri. Burada çevirmək olmur. Növbəti bazamız Repair bazasıdır. Research Papers in Economics, iqtisadiyyat sahəsində tədqiqat nəşrlərini əhatə edir, jurnal məqalələrini, proqram komponentlərinin böyük kolleksiyasının posul girişi təmin edən bilgi təşəbbüsünün nəticəsi olan bir bazadır. O, bibliografik metadata və bütün dünya üzrə qurumların tam mətnli sənədlərini özündə ehtiva edir. Digər növbəti bazamız ideyasıdır. Bu da Repek'in tərəfindən hazırlanıb təqdim olunan bir bazadır. Bibliografik və tam mətnli verilənlər bazasıdır. İqtisadiyyat və əlaqəli sahələrdə tədqiqat məqalələri və kitabları indeksləşdirir və onlara gidişi təmin edir. Onu da qeyd edim ki, bu bazadan tək, məsəl üçün, həm institutları, həm müəllifləri, həm ölkələr üzrə iqtisadiyyat sahəsində müəyyən kriteriyalardan tədqiqatçılar öz maraqlarına uyğun nəticəni axtarıb əldə edə bilirlər. Məsələn ki, Azərbaycanla bağlı bütün iqtisadi qurumları, iqtisadiyyatla məşğul olan, iqtisadi sahədə tədqiqatlar aparan bir qurumların siyasını da bizə verir, hansı ki o qurumlarla əməkdaşlıq etmək istəyənlər və yaxud da biz Azərbaycan olaraq digər hansı bir ölkə ilə əməkdaşlıq etmək istəyiriksə, sırf bizə həmin ölkənin iqtisadi təşkilatlarını, iqtisadi sahəsində elmi infolarını təqdim edir və bu elmi əməkdaşlıqda mən düşünürəm ki, mühüm bir
tədqiqatçıların işini asanlaşdırır, belə deyək. İDEAS da Azərbaycanla bağlı, bizim ümumiyyətlə Azərbaycan iqtisadiyyatı ilə bağlı bir neçə tədqiqatımız olub, yəni bizim saytımızda da nəşr olunubdu. Və sadəcə burada göstərmək üçün Azərbaycan açar sözü ilə biz görürük ki, 1201 sənəd tapılır. Yəni bu sənədlərin də əksəriyyətini demək olar ki, tam mətnini əldə etmək mümkündür. Digər bir istifadə keçsək. Aha, növbəti bizim verilənlər bazamız Sage Publishing, bu Sage nəşriyyatının bazasıdır. Hansı ki, elmi tədqiqatlar üzrə ixtisaslaşmış akademik nəşriyyatdır. Sosial elmlər, humanitar elmlər, tibb, mühəndislik və biznesə daxil olmaqla geniş spektrli fənlər üzrə jurnallar, kitablar, məlumat nəşrləri dərc edir. Və onu da qeyd etdim ki, bu da abunəlik yolu ilə əldə olunan bilinən bir bazadır. Növbəti vardır. Beynəlxalq Valyuta Fondunun elektron kitabxanası barədə demək istərdim. Bu kitabxanada həmçinin işçi sənədləri, hesabatları, kitabları və müxtəlif spesifik məlumatlar da daxil olmaqla bir çox iqtisadi və maliyyə nəşrlərinə çıxışı təmin edir. Bu makroiqtisadiyyat, bu siyasət, fiskal siyasət, beynəlxalq maliyyə kimi mövzuları əhatə edir. Valyuta Fondunun elektron kitabxanasını görürsünüz. Burada da kifayət qədər son dövrdə nəşr olunan Valyuta Fondunun, Beynəlxalq Valyuta Fondunun nəşr etdirdiyi kitabları əldə etmək mümkündür. Bu isə bizim Yunan Kitabxana İnformasiya Mərkəzinin elektron kitabxanasını təqdim edirik. Burada biz bir həm bizim elektron kitabxanaya daxil olmaq mümkündür, həm elektron kataloqumuza, həm hansı bazalara abunə etsə, bu bazalara birbaşa bu interfeysdən daxil olub istifadə etmək mümkündür. Bizim Yunan Kitabxana İnformasiya Mərkəzi olaraq rəsmi abunə olduğumuz bazaları təqdim edirəm sizə. Bunlar EBSCO-dat bazasıdır, Emirat'dır və IPR Smart nəşriyyatının kitablarına rəsmi abunə olmuşuq və onların kolleksiyalarından oxucularımız üçün istifadə, oxucularımız istifadə edə bilirlər. EBSCO-da deməli 11 minə yaxın jurnal və 2500 kitaba abunəliyimiz vardır və burada bir sıra bazalardan istifadə olunur. Akademik Search Premier, Business Source Premier və kitabxana işi üzrə bazalar və bir sıra digər bazalara abunəlik vasitəsilə tam mətninə əldə edə bilirlər. Emerald Publishing nəşriyyatı da çevirdik. Deməli, abunə olduğumuz bazalardan biridir. Akademik tədqiqatların nəşr olunduğu aparıcı müstəqil nəşriyyatdır. Müxtəlif elmi sahələri üzrə kitablar, jurnallar 300-ə yaxın elmi jurnalı əhatə edir. Bu jurnallar biznes, iqtisadiyyat, idarə etmə, sosial elmlər, təhsil və mühəndislik də daxil olmaqla bir sıra böyük mövzuları əhatə edirlər. Növbəti bizim IPR Smart Rusiya dövlətinə məxsus nəşriyyatdır, hansı ki, burada da yenə də iqtisadiyyat üzrə bir sıra kitablar, jurnallar və digər sənəd növlərini əldə etmək mümkündür, tam mətnini əldə etmək mümkündür. Bundan başqa, deməli, bizim İqtisad Universitetinin profilinə uyğun olaraq, yəni bizdə olan iqtisadiyyatdan kənar əlavə digər ixtisaslar var, hansı ki, dizayndır, mühəndislikdir, tətbiqi elmlərdir, informasiya elmlərdir. Bu sahələr üzrə də bu bazalarda istifadə etmək mümkündür.
Bizde neyse slayda çevirmekte problem yani. Bu da yani gösterdiğim linklerden de genç tədqiqatçılar öz ilmi araştırmalarında istifadə edə bilərlər. Yani müxtəlif linkler burada var, yani lazım olsa paylaşa bilərik. Belə deyək, iqtisadiyyat sahəsində tədqiqat aparmaq üçün məlumdur ki, elmi ədəbiyyatdan əlavə müəyyən statistik verilənlərdən də istifadə olunur. Bunun üçün də açıq bazalar vardır, yəni bunu qısa-qısa keçsək. Dünən bu Beynəlxalq Valyuta Fondunun data bazasıdır, hansı ki burada valyuta məzənnələri, ümumdaxili məhsulun artım templəri, inflyasiya dərəcələri, fiskal göstəricilər və s. bir sıra iqtisadi və maliyyə məlumatlarını təqdim edir. Digər bir baza Dünya Bankının verilənlər bazasıdır. Dünya ölkələr üçün iqtisadi sosial və inkişaf göstəricilərinin tam əhatəli kolleksiyasını təqdim edir o. Təhsil, səhiyyə, yoxsulluq və infrastruktur kimi müxtəlif sektorları əhatə edən ədəbiyyatla data ilə istirəm zəngindir. Yenə də bir qısa xülasə olaraq Azərbaycan barədə axtarış apardıq. Yəni görürüz, ölkələr üzrə də burada mümkündür və bizə 43 nəticə göstərir. Yəni müəyyən məlumatları əldə etməkdə faydalı bir bazadır deyə düşünürəm. Növbəti bazamız United Nations Control Database-dir. Birləşmiş Millətlər Təşkilatının ticarət məlumat bazası. Burada idxal və ixrac dəyərləri, kəmiyyətlər və tərəfdaş ölkələr daxil olmaqla ətraflı bir beynəlxalq ticarət məlumatları təqdim olunur. Qlobal ticarət nümunələrini öyrənmək və beynəlxalq bazarın dinamikasını təhlil etmək üçün dəyərli mənbədir. Növbəti bir bazamız Eurostat, Avropa Birliyinin statistika idarəsinin bazasıdır. Yenə də ümumdaxili məhsul, məşğulluq, inflyasiya, ticarət və s. kimi sahələri əhatə edən Avropa Birliyinin üzv dövlətləri üçün geniş çeşiddə iqtisadi və sosial məlumatları təqdim edir. Növbəti bazamız İqtisadi Təhlil Bürosunun data bazasıdır. ABŞ Ticarət Departamentinin bir hissəsidir. Yenə ümumdaxili məhsul, şəxsi gəlir və xərclər, ticarət, investisiya və sənaye ilə bağlı məlumatlar da daxil olmaqla ABŞ üçün müxtəlif iqtisadi göstəricilər haqqında məlumatları təqdim edir. Bu da yəni ABŞ tədqiqatçılar üçün, ABŞ-ın iqtisadiyyatını tədqiq edən tədqiqatçılar üçün yəni düşünürəm ki, yaxşı bir mənbədir. Növbəti əmək əmək statistikası bürosunun data bazasıdır. Məşğulluq, işsizlik dərəcələri, əmək haqqı məlumatları, istehlak qiymətləri, indeksləri və məhsuldarlıq statistikası daxil olmaqla yenə də Birləşmiş Ştatlar üçün hər tərəfli əmək bazarı məlumatlarını təqdim edir. Növbəti bir bazamız İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının verilənlər bazasıdır. Üzv ölkələr üçün çoxlu bir çox iqtisadi məlumatlar təqdim edir. Baza iqtisadi artım, məşğulluq, təhsil, səhiyyə və ətraf mühit göstəriciləri kimi mövzuları əhatə edir. Və Azərbaycanla bağlı bu bazada, bu bazanın kitabxanasında axtarış aparırıq və müəyyən nəticələr əldə etmək mümkündür. Növbəti bazamız deməli Federal Ehtiyatlar İqtisadi Verilənlər bazasıdır. Bu, St. Louis Federal Ehtiyat Bankı tərəfindən hazırlanıb və ABŞ üçün geniş çeşiddə iqtisadi məlumatlara çıxışı təmin edir. Burada faiz dərəcələri, pul aqreqatları, ümumdaxili məhsul, inflyasiya, regional iqtisadi göstəricilər haqqında məlumatlar daxildir. Azərbaycanla bağlı yenə də burada gördüyünüz kimi 330 sənəd mövcuddur bu bazada. Növbəti baza isə hər bir ölkənin özünün statistika idarələrinin bazalardır ki, data bazaları ki, bu tədqiqatlarda mühüm önəm daşıyır, yəni
verilənlərdən istifadədə mühüm önəm daşıyır. Və daha bir bazamız, Our World in Data, dünyamız verilənlərdə bəşər sivilizasiya müxtəlif aspektləri üzrə empirik məlumatları və tədqiqatları təqdim etmək məqsədi daşıyır. Deməli, 2011-ci ildə ixtisaslı sosioloq alim Mark Rosa tərəfindən təsdiq edilib, layihə yoxsulluq, təhsil, səhiyyə, ətraf mühit və s. mövzularda olan müəyyən əhatəli icmalı təqdim edir. Və sonda təşəkkür edirəm, biraz uzun olsa da, minnətdaram diqqətiniz üçün nə sual olsa və qısa-qısa üstündən keçdik. Əgər maraqlı olsa, daha geniş məlumat almaq üçün e-mail göstərilib, ilk slaytda müraciət edə bilərsiniz. Çox sağ olun, Nərminə xanım. Təşəkkür edirəm sizə. Bizə bir sıra bazaları barədə ətraflı məlumat verdiniz. Təbii ki, biz düşünürük ki, bizim alimlərimiz, tədqiqatçılarımız artıq resurslardan istifadə edir, bazalarla tanışdılar. Amma biz sırf gənc tədqiqatçılara yönəlmiş bir istiqamətdə çalışdıq, bunları bu resurslarla məlumatlandıraq. Amma bundan əlavə düşünürəm ki, həmçinin bu resurslarımız ümumiyyətlə həm təhsil alanlara tədris prosesində yardımcı ola bilər, həmçinin bizim UNEC-in elmi tədqiqatlarında bu resurslardan geniş istifadə edilə bilər. Bu baxımdan çox təşəkkür edirəm sizə belə ətraflı məlumat verdiyiniz üçün və bir nüansı mən də qeyd etmək istəyirəm ki, deməli, bu bu istifadə etdiyimiz bazalarda həmçinin bizim abunə olduğumuz və abunəliyini çətin həyata keçirdiyimiz belə deyək də əl çatanlıq imkanımızın daha məhdud olduğu bazalar var ki, amma biz o bazalara bu əl çatan olmasa da, o bazalar bizim üçün əl çatan olmasa da, amma həmin bazalarda axtarış aparmaq imkanımız var və biz il ərzində xüsusilə də bu işdə Nərminə xanım bizə çox yardımcı olur. Müxtəlif bazalarda, yəni dünya üzrə məşhur bazalarda, eləcə də Scopus-da, Web of Science-da, eyni zamanda İdeya bazasında bu yaxınlarda belə bir axtarış aparmışdıq. Müxtəlif bazalarda UNEC alimləri hansı yəni UNEC alimlərinin hansı əsərləri orada əks olunub, hansı səviyyədə alimlərimizin nəşrləri beynəlxalq bazalara çıxarılır və orada necə təmsil olunur və ümumiyyətlə hansı bazalarda alimlərimizin əsərlərindən rastlana bilərik. Biz bu istiqamətdə çeşidli araşdırmalar aparırıq. Eyni zamanda dünya topluluğunda UNEC alimlərinin nəşrlərinin paylanması, yəni yerləşdirilməsi istiqamətində də xeyli işlər görürük. Və qeyd edim ki, elə bu hal-hazır ki, bu konfransımın çərçivəsində, yəni bu 5-ci tədqiqatçıların 5-ci beynəlxalq elmi konfransı çərçivəsində bir sıra kitablar çap olunub ki, biz həmin kitabları da dünya kataloqunda kitabların yerləşdirilməsi istiqamətində də işlər görəcək və o resurslar da tezliklə dünya kataloquna çıxarılacaq. Çünki bundan öncə də biz Beynəlxalq Magistratura və Doktorantura Mərkəzinin daha öncəki beynəlxalq konfranslarını da biz həmin o bazalarda yerləşdirmişdik. Sağ olsun, Adana Universiteti də bizə bu işdə yardımcı olur və ümumiyyətlə bundan sonraki resurslarımızı da biz maksimum dərəcədə çalışırıq ki, həm dünya elmini Azərbaycana gətirək, dünya elmində baş verən yeniliklərlə Azərbaycan alimlərini, tədqiqatçılarını tanış edək, xəbərdar edək. Eyni zamanda Azərbaycan alimlərinin əsərlərini də dünyanın akademik sferasına çıxılmasında daha və bu çıxışın daha da genişlənməsində və daha da güclənməsində çalışırıq ki, bizim də bir kitabxanaçı olaraq, bir tədqiqatçı alim olaraq bizim də bir əməyimiz, bizim də bir rolumuz olsun. Bugün biz bu bir sıra məsələlərə toxunmağa çalışdıq. Həm bu bazalar barədə məlumat verdik, həm burada müəlliflik hüquqları məsələləri, eləcə də sənədlərin paylaşımı, bölümü daha doğrusu çatdırılması ilə bağlı da bir sıra məsələlər barədə ətraflı danışdıq. Yenə də
son olarak spikerlərə söz vermək istedim. Belki kiminsə bir əlavəsi və yaxud da əlavə bir fikri var. Bir də texniki əməkdaşlardan da soruşacağım ki, bizə bir sual, ünvanlanan sual var mı? Əgər belə bir şey varsa, biz onu da cavablandırmağa hazırıq. Buyurun, spikerlər öncə kimsə söz bildirmək istəyirsə, son olaraq bildirə bilər. Sonra isə suallara keçərik, əgər varsa. Buyur, Elçin. Elçin, səsin gəlmir, mikrofon zəhmət olmasa. İşləyirsiniz məni? Aha, bəli. Bir daha çox sağ olun, bir daha təşəkkür edirəm. Düşünürəm, çox dəyərli və vacib bir görüş oldu bu və ehtiyacı olan, istənilən məlumatları biz bölüşə bildik bu günləri və növbəti tədbirlər üçün, növbəti görüşlər üçün bir körpü sala bildik. İnanıram ki, bu baş verdi və hər kəsə uğurlar arzu edirəm, bizi dinləyənlərə zaman ayırıb, yəni bizə qulağı asanlara da çox sağ olun, təşəkkürlər. İnşallah ki, daha sonraki uğurlu tədbirlərdə görüşənə dək. Çox sağ olun. Təşəkkür edirəm, mənçisiz. Sağ olun. Buyurun, Nurgül Hanım, bir son olaraq bir şey söyləmək istər misiniz? Çox təşəkkür edirəm. Sizi bu açıdan dinləmək benim için, bizim için çok güzel oldu. Azeri Konsorsiyum'dan bir takım bilgiler edinebiliyorduk ama bu kadar özel verilere bu çalıştay sayesinde erişebilmiş oldum. Desteğiniz için, bizi davet ettiğiniz için ve bu çalıştayı sürdürdüğünüz için sizlere çok teşekkür ediyoruz. Desteğiniz için biz teşekkür ederiz. Sağ olun. Nermin Hanım, sizin bir son demek istediğiniz bir şey varsa. Ben de hem speakerlerimize, hem size, hem de bu workshop'un katılanlarına teşekkürler bildiririm. Ümit ediyorum ki faydalı oldu. Yani workshopumuz, məlumatlarınız və nə sual olsa, nə belə irad olsa qəbul etmək hazırıq, cavablandırmağa hazırıq. Təşəkkür edirəm. Çox sağ olun. Mən də öz növbəmdə sonda ilk növbədə bizə belə bir imkan yaratdığına görə Beynəlxalq Magistratura və Doktorantura Mərkəzinə, mərkəzin rəhbəri Fariz müəllimə, onun bütün əməkdaşlarına, bizə yardım edən İlkin bəyə çox təşəkkürümü bildirirəm. Sağ olun ki, bizə belə bir imkan yaratdınız. Belə bir nüfuzlu bir konfransda iqtisadi resursların, mənbələrin əlçatanlığı ilə bağlı məsələnin aktuallığını dəyərləndirdiniz və bizə də belə bir imkanı təşkil etdiniz. Çox təşəkkür edirəm bunun üçün. Bütün spikerlərimizə minnətdaram. Sağ olun ki, bugün bizə dəstək oldunuz. Biliklərinizi, resurslarla bağlı bütün məlumatlarınızı bizim alimlərimizlə, tədqiqatçılarımızla paylaşdınız. Və düşünürəm ki, bundan sonraki mərhələdə də həm Ankara Universiteti ilə, həm ADU Universitetinin kitabxanası ilə, eyni zamanda Azərbaycanın digər universitet kitabxanaları ilə də əlaqələrimizin genişləndirilməsi istiqamətində bir sıra işlər görəcəyik. Çox təşəkkür edirik hər birinizə, bizi izləyənlərə, UNIC-in akademik heyətinə və digər kitabxanaçı həmkarlarımıza hər birinə təşəkkür edirəm. Və əgər hər hansı bir sualınız, sorğunuz olarsa, bizə elektron kitabxanamız vasitəsilə bizə yazın, onlayn müraciət edin bölməsi ilə bizə müraciət edə bilərsiniz. Həmçinin bizim e-mail adreslərimizə də müraciət edə bilərsiniz. Bu canlı yayımın yəqin ki, şərh bölməsində hər bir spikerin, eləcə də mənim e-mail adreslərimiz olacaq. Və istənilən halda bizə müraciət edib, bizə hər hansı bir sualla, sorğu ilə bağlı sualınızı verə bilərsiniz. Maksimum dərəcədə sizin tələbatınızı, əgər bu resursla bağlıdırsa, köməkli etməyə çalışacaq və tələbatınızı ödəməyə çalışacaq.